Hiç. Əziz və dəyərli qızlarımız, sizi səmimi mi qəlbdən 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirik. Qoy günəş nurla həmişə sizin ürəyinizdə parlasın və dünyanın bütün gülləri sizin ayaqlarınız altında sərilsin. Qoy sizin simanızın bəzəyi həmişə gülüş və gözlərinizdəki parıltı olsun. Sizə səmimi qəlbdən xoşbəxtlik, can sağlığı və sevinc arzulayırıq. Ümid, inam və sevgi həmişə sizinlə bərabər olsun. Heç nə həyatınızda kədərə səbəb olmasın. Nöqtə. Mən də qalan oğlanlar adımdan sizi təbrik edirəm bir daha. Bir də əgər bunu çəkib qurtarırsa deməli nəsə bacarmış. Ne demek? Beynəlxalq Qadınlar Günü münasibəti ilə sizi sən mi qəlbdən 8 mart Beynəlxalq Qadınlar münasibəti 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti Beynəlxalq Qadınlar Günü münasibəti ilə Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirik. Olsun. Həmişə gülüş və gözlərinizi gözlərinizin belə saxla. Həmişə gülüş və gözlərinizin həmişə sizinlə bərabər olsun. Heç nə kədərə səbəb ay da. Ay da. Heç nə kədərə. Ay sağ ol. Qardaş, əsas ürəkdir. Əsas ürəkdir. Mən də sizi bu açıq ürəkdən, bu beynəlxalq qadınlar günü münasibəti ilə təbrik edirəm. Asaxın, sizinlə dostum.